Dünya üçün sülh istəyən, müstəqil dövlətin güclü ordusu. Bayrağımızı ucalara qaldıran, sərhədləri quruda, səmada, dənizdə ayıq sayıq qoruyan. Dosta dost, düşmənə amansız olan, ürəyi yurt sevgisi ilə döyünən, müqəddəs borcunu şərəflə ödəyən, fədakar, cəsur Azərbaycan əskəri. Güvənirik, fəxr edirik. Vətən sənə əmanət. Azərbaycan ordusu Talqın quyur mənbəyidir. Ordu gərəkdir, xəstəyə dərman kimi. Mənə ordu gərəkdir, nəfəs kimi, can kimi. Mənə ordu gərəkdir, sarsılmaz cahan kimi. Ordum varsa, yurdum var, ordum yoxsa yuvasını əlimlə pozmalıyam. Səncəli dırnağımla, dişimlə qazmalıyam. Tarixi qələmlə yox, qanımla yazmalıyam. Ordum varsa, yurdum var, ordum yoxsa yurdum yox. Gözlər od, əllər silah, canlar sipər olmalı. Küpriyimiz sıxışıb, yurda təpər olmalı. Damarda qan coşmalı, canda təpər olmalı. Ordum varsa, yurdum var, ordum yoxsa yurdum yox. Quranları yandırıb yaxan gərək, torpağı gözümüz tək, qoruyub baxan gərək. Qəzəb dolu tüfəngəm, çaxmağı çaxan gərək. Ordum varsa, yurdum var, ordum yoxsa, yurdum yox. İnamsız bir qartalın qanatları gərilməz, döyüşsüz azadlığın meyvələri dərilməz, şəhidsiz bir millətin vətən ruhu dirilməz. Oğullar ola ola necə deyim mərdim yox. Ordun varsa yurdum var, ordun yoxsa yurdum yox. Torpağa sahib olub, yer üstə yerləşməsək, bir canda, bir ürəkdə, bir ruhda birləşməsək, millətin taleyini dürüst fikirləşməsək, özgələrdən bizlərə dırnaq qədər yardım yox. Ordun varsa yurdum var, ordum yoxsa yurdum yox. Qüdrətli Azərbaycan ordusunun olması hər bir Azərbaycan vətəndaşının arzusu idi. Artıq bu arzu deyil, reallıqdır. Bəli, Azərbaycanın güclü ordusu var. Azərbaycanın ordusu xalqımızın müstəqilliyini əbədi qorumaq, onun ərazi bütövlüyünü təmin etmək gücündədir. Azərbaycan ordusu xalqın dayağı, dövlətin qürur mənbəyi və güvənç yeridir. Azərbaycan ordusunun hər bir zaman arxasındayıq. Onları sevirik və dəstəkləyirik. Yaşasın Azərbaycan ordusu!